Fövqəladə Hallar Nazirliyinin BE-300CS amfibiya tipli təyyarəsi Türkiyədə yanğın söndürmə əməliyyatını davam etdirir. Bu barədə Nazirliyindən məlumat verilib, bildirilib ki, Prezident İlham Əliyevin tapşırığına əsasən Türkiyə Respublikasındakı meşə yanğınları ilə mübarizə tədbirlərinə köməkliyi göstərilməsi məqsədilə Türkiyəyə göndərilmiş Fövqəladə Hallar Nazirliyinin aviasiya dəstəsinin BE-300CS amfibiya tipli təyyarəsi yanğın söndürmə əməliyyatını davam etdirir. Əməliyyat çərçivəsində təyyarə ötən gün İzmir Aliağa istiqamətində meşədəki yanğınla mübarizə tədbirlərinə cəlb olunaraq yanğın söndürmə işlərini həyata keçirib. Məlumatda qeyd olunub.